Başa çatan həftəmizi bu suallardan yola çıxaraq dəyərləndirməyə çalışacağıq. Sərhəd mübahisəsi. Hardan başlayır vətən sualı hazırda niyə Azərbaycanda və Ermənistanda fərqli reaksiyalar doğurur? Böyüklərə böyük təkliflər. Minsk qrupunun həmsədirləri restart şansından istifadə edəcəklərmi? Sərtdir, amma dünyadır. Tahir Salahovun əsərlərindən müasir dünya üçün hansı dərsləri çıxarmaq olar? Bu axşam 21-də Real TV-də.